Azərbaycanın baş naziri Əli Əsədov və Qazaxıstan baş naziri Oljas Bektonov Azərbaycan Hava Yollarının Bakı-Qrozno reysini yerinə yetirən sərnişin təyyarəsinin Qazaxıstanın Aktau şəhəri yaxınlığında qəzaya uğramasının birinci ildönümü ilə bağlı bir-birlərinə baş sağlığı veriblər. Bu barədə Nazirlər Kabineti məlumat yayıb. Baş tutmuş telefon təması zamanı Əli Əsədov həmin faciəvi günlərdə hərtərəfli dəstəyə görə qardaş Qazaxıstanın hökumətinə və xalqına təşəkkürünü bildirib. Hökumət başçıları bir-birlərinə, həlak olan şəxslərin ailə üzvlərinə və yaxınlarına, həmçinin hər iki ölkənin xalqına baş sağlıqlarını ifadə ediblər. Xatırladaq ki, 2024-cü il dekabrın 25-də Azərbaycan Hava Yollarının Azalın J28243 nömrəli Bakı-Qrozno reysini yerinə yetirən Embraer 190 təyyarəsi Qazaxıstan Aktau şəhərinin 3 kilometr yaxınlığında qəzaya uğrayıb. İlkin araşdırmanın nəticələrinə əsasən təyyarə Qrozno şəhərinə yaxınlaşarkən Rusiyanın Pantsir SHHM sistemi tərəfindən hücuma məruz qalıb. Qəza zamanı təyyarənin göyərtəsində 67 nəfər, 62 sərnişin, 5 ekipaj üzvü olub. Onlardan 42-si Azərbaycan, 37 sərnişin, 5 ekipaj üzvü, 16-sı Rusiya, 6-sı Qazaxıstan, 3-ü isə Qırğızıstan vətəndaşı olub. Qəza nəticəsində 38 nəfər ölüb, 29 nəfər yaralanıb. Qəzada kapitan İqor Kşnyakin, birinci pilot Aleksandr Kalyaninov və bələdçi Hökümə Əliyeva həlak olub. Digər iki bələdçi Zülfüqar Əsədov və Aydan Rəhimli sağ qalıb.